xəbər. Taxıl biçimi mövsümüdür. Artıq Respublikanın 24 rayonunda 58 bin hektar sahədə taxıl biçini həyata keçirilib. Məhsuldarlıq isə ötən illə müqayisədə yüksəkdir. Biçinə 1079 texnika cəlb olunub. 165 hektar bir toxumluq arpa buğda ekmişik. Onun 30 hektarı arpadır, 135 hektarı buğdadır. Hal-hazırda keçən ilə bir kilo sentinə sərfilir. Keçən 25-30 sentinə bitmişdi, 1-30-35 sentinə bitirik. Artıq bölgələrdə taxıl biçininə başlanılıb. Məhsuldarlıq da fermirləri qane edir. Bu il Respublika üzrə 1 milyon hektardan çox sahədə taxıl əkin aparılıb. Əkin sahələrinin 641 min hektarını buğda, 369 min hektarını arpa təşkil edir. Hazırda Respublikanın 24 rayonunda arpa sahələrində biçin həyata keçirilir. Arpa sahələrində biçin prosesi təxminən 25 gün davam etdikdən sonra buğda biçini başlayacaq və ilkin olaraq biçin prosesi Aran rayonlarında aparılır, daha sonra Dağətəyi rayonlarda və ən yekun mərhələdə iyul ayının sonlarından avqustun ortalarına qədər və bu müddət vejetasiya müddətinə asılı olaraq uzana bilər, dağlıq ərazilərdə aparılır. İndiyə dək 58 min hektarda biçin həyata keçirilib. Məhsuldarlıq isə 29,6 sentinerdir. Bu isə ötən ilin müvafiq dövrü ilə müqayisədə yüksəkdir. Biçinə 1079 kombayn cəlb olunub. Onlardan 359-u agrolizing Açıq Səhimdar Cəmiyyətinə məxsusdur. İşlərin operativ şəkildə həyata keçirilməsi üçün, itkisiz həyata keçirilməsi üçün Aqrarizm Açıq Səhimdar Cəmiyyətinin dağlıqla Dağatay rayonlarında olan rayon bölmələrindən 255-dən çox kombayn Aran bölgəsinə dislokasiya edilmiş, hansı ki bilirsiniz həmin rayonlarda biçin daha gec dövrdə bitişir. Bu il Respublikada biçinə ümumilikdə 1700-dən çox taxıl biçən kombayn cəlb olunacaq. Bundan əlavə 125 ədəd kombayn alınması planlaşdırılır. Ötən il olduğu kimi bu ildə agrolizing tərəfindən ilk növbədə 50 hektara qədər olan taxıl sahələrində biçin aparılacaq. Biçin qiymətləri də ötən ildə olduğu kimi qalır. 1 hektar taxıl sahəsi üçün biçin qiymətinin yuxarı həddi 38 manatdır. Kərəm Ələsgərov, Şəlalə Qaşırnova, ATV Xəbər.